Ermənistan son vaxtlar qırmızı çizgiləri keçməyə başlamışdı. Rəsmi İrəvan Kremlə yaxınlaşdıqca özünü daha arxain hiss edirdi. Rusiyanın himayəsinə güvənib Cənubi Qafqazda hərbi siyasi gərginliyi artırmağa çalışırdı. Paşinyan hakimiyyəti Kremlə siyasi bazarlığın bütün istiqamətlər üzrə Ermənistana sərfəli olacağından əmin idi. Ermənistanın başnaziri Nikol Paşinyan bir tərəfdən hesab edirdi ki, Amerikanın biolaboratoriyaları ilə bağlı Rusiyaya güzəştə gedərsə, Kreml öz 5-ci kolonunu İravan küçələrinə yığışacaq və nəticədə erməni başnazirin öz hakimiyyətini qorumasında elə bir ciddi problemlər yaranmayacaq. Digər tərəfdən Paşinyan hakimiyyəti Rusiyanın Ermənistana himayəsini bərpa etdiyindən sonra Brüssel görüşlərində əldə olunan əksər anlaşmaların icrasından yayına biləcəyini də düşünürdü. Rəsmi İrəvan Zəngəzur dəhlizi ilə bağlı anlaşmaları da müxtəlif bəhanələrlə pozmağa çalışır. Eyni zamanda Dağlıq Qarabağ məsələsini və status mövzusunu yenidən gündəmə gətirməyə can atır. Üstəlik, ATƏT-in Minsk qrupu həmsədrlərinin fəaliyyətinin bərpasının vacibliyinə yönəlik açıqlamalar verir. O da qeyd etmək lazımdır ki, İrəvana son səfəri zamanı Rusiyanın Xarici İşlər Naziri Sergey Lavrovun Azərbaycanın narazı salan bir sıra açıqlamalar verməsi də Paşinyan hakimiyyətini xüsusi olaraq həvəsləndirmişdir. Təbii ki, rəsmi Bakının Paşinyan hakimiyyətinin qeyri-konstruktiv davranışlarına sərt reaksiyası qətiyyən gecikmədi. Azərbaycan siyasi rəhbərliyi əvvəlcə Rusiyanın Xarici İşlər Naziri Sergey Lavrova İrəvandakı açıqlamalarına görə kəskin etirazını bildirdi. Ardınca rəsmi Bakı Paşinyan hakimiyyətinə də öz yerini göstərdi. Bu arada Azərbaycan Prezidenti İlham Əliyev Bakıda keçirilən beynəlxalq tədbirdə çıxış edərkən Ermənistanın sülh prosesinin inkişaf etdirilməsinə yayındığını, qondarma Dağlıq Qarabağ probleminin artıq həll olunduğunu və ölkə ərazisində yaşayan ermənilərə hər hansı bir statusun verilməyəcəyini bildirdi. Rəsmi Bakı bununla Paşinyan hakimiyyətinə anlaşmaların pozulması ilə razılaşmayacağı mesajını vermiş oldu. Artıq Ermənistan cəmiyyəti də tam dəqiqliyi ilə bilir ki, Paşinyan hakimiyyəti rəsmi Bakı ilə müəyyən anlaşmalara imza atıb və həmin anlaşmaların məzmunu Paşinyan hakimiyyətinin cəmiyyətə verdiyi açıqlamalarla kəskin ziddiyyət təşkil edir. Azərbaycan lideri rəsmi İrəvanın Minsk qrupu həmsədrlərinin sülh yaratma prosesinə cəlb olunması ilə bağlı tələblərinə də sərt reaksiya verib və bildirib ki, Minsk qrupu həmsədrləri artıq öz fəaliyyətlərini dayandırıb. Bu barədə rəsmi Bakı məlumatlandırılıb. Nəhayət, Azərbaycan Prezidenti İlham Əliyev Zəngəzur dəhlizi ilə bağlı Ermənistanın mövqeyinə də münasibət bildirib. Azərbaycan Prezidenti bildirib ki, Laçın dəhlizi uzun müddətdən bəri mövcud olsa da, Zəngəzur dəhlizinin fəaliyyətə başlamasına hələ də əngəl törədilir. Rəsmi Bakı bu məsələ müsbət yöndə həll edilməzsə, Laçın dəhlizinin statusuna yenidən baxmaq niyyətində olduğunu da qətiyyən gizlətmir. Onu da qeyd etmək lazımdır ki, rəsmi Bakı Ermənistanın indiki qeyri-konstruktiv mövqeyi nəticəsində sülh danışıqları prosesinin pozula biləcəyini də qətiyyən istisna etmir. Azərbaycanın siyasi dairələrində hesab edirlər ki, belə şəraitdə Ermənistanla sülh sazişinin imzalanması mümkün olmayacaq və yeni savaş ehtimalı ciddiləşəcək. Yeni savaşın başlayacağı təqdirdə isə Ermənistanın dövlətçiliyi böyük təhlükə qarşısında qalacaq.